Biz Vətən Müharibəsi Qəhrəmanı, Dain İbrahimli adına 10 Söymüş Nömrəli Məktəb Liseyin 8-ci sinif şagirdləri Qarabağnamə komandası təqdim edir. Mən komandanın mentoru Tarif müəllimi Mətanət Kərimova. Mən Həbibullayeva Aysin. Mən İbrahimova Zahirə. Mən İsmailova Fidan. Mən Səfər Əliyev İbrahim. Biz bu müsabiqədə Qarabağda Azərbaycan xalqının milli mədəni irsinin bərpası istiqamətini seçdik və işimizi bu nominasiyaya təqdim etdik. Diqqətlə nəzər salsanız görəcəksiniz ki, əslində işimizdə bir neçə istiqaməti birləşdirmişik. Nə etmişik? Biz Qarabağnamə adlı sayt qurmuşuq. Bu adı seçməyimiz təsadüfi deyil. Tarixçi Mirzə Adıgözəl bəyin Qarabağnamə əsərindən ilhamlanmışıq. Müxtəlif mənbələrdən, həmçinin bu əsərdən istifadə etmişik. Nə səbəbdən sayt? Çünki Cənab Prezidentimiz İlham Əliyev 2004-cü ildən informasiya müharibəsində müdafiədən hücum diplomatiyasına keçmək vəzifəsini irəli sürdü. Biz də bu dövlətin vətəndaşları kimi anlayırıq ki, müasir dövrdə təbliğat önəmli rol oynayır. Məhz bu səbəbdən də müsabiqəyə təqdim etdiyimiz sayt informasiya təbliğatı mübadiləsi məqsədi ilə yaradılmışdır. Müasir dövrdə informasiya kommunikasiya texnologiyaları ilə mübarizə böyük əhəmiyyət kəsb edir. Biz qurduğumuz bu saytda Qarabağın tarixi yerləri, görkəmli şəxsiyyətləri, turizm məkanları və Qarabağ müharibəsinin tarixinə nəzər salmışıq. Həmçə sizi saytımızla tanış edim. Saytımızda haqqımızda tarix abidələr, görkəmli şəxsiyyətlər, görkəmli yerlər, 1-ci və 2-ci Qarabağ müharibəsi bölmələri... İlk səhifəmiz haqqımızda bölməsidir. Bu bölmədə üzvlərimiz haqqında məlumat var. Bu yerdə Vaqifimin müqəddəs türbəsi var. Natəvanın, Zakirin pozulmayan izi var. Hüzeyrin nəfəsi, Bülbülümün səsi var. Cabbar, Xan, Rəşid, Səyid, Zülfü zəngüləsi var. Yetişib bir gör necə incilər Qarabağda. Minilin yorğunu da dincələr Qarabağda. Qarabağ yüzlərlə tarixi şəxsiyyətlər yetişdirmiş və tariximizə öz töhfəsini vermiş qədim torpağımızdır. Mən Zahirə sizlərə Qarabağın tarixi şəxsiyyətlərini təqdim edirəm. Torpağımızın necə böyük şəxsiyyətlər yetişdirdiyini bilmək istəyirsinizsə, mütləq saytımızın görkəmli şəxsiyyətlər bölümünü izləyin. Köksündə hər qayası tarixləşib tunc olan, yenilməz abidəndir, yerdən göyə ucalan, yaşı yüzü ötsə də yoxdur burada qocalan. İnsan ömrü çətin ki, köç eylər Qarabağda, min ilin yorğunu da dincələr Qarabağda. Qarabağ Azərbaycan mədəniyyətinin inkişafında mühüm rol oynamışdır. Milli mədəniyyətimizin beşiyi olan Qarabağ abidələri haqqında Saitin Abidələr bölməsi ilə sizi mən, Aysir, tanış edəcəyəm. Saytı daxil olaraq abidələr bölməsinin üzərində giriş edirsiniz və birgə tarixin dərin qatlarına sizlərlə Qarabağa səyahət edirik. Tarixi abidələr bölməsindən giriş edirik. Burada Qarabağ abidələri haqqında ətraflı məlumatlar vardır. Ümid edirəm, saytımızda sevgi-sevgili Qarabağ səyahətiniz xoşunuza gələcək. Qarabağ təbiətin sərvətidir, varıdır. Azərbaycan yurdunun solmayan gülzarıdır. Hüsnü yaşıl bağları, yuqarı dağlarıdır. Başqa ətir də açır gönçələr Qarabağda. Min ilin yorğunu da dincələr Qarabağda. Qarabağ ruhum, gözəlliklər məkanı. Cənnət görmək istəyən Azərbaycana Qarabağ gəlsin. Mən Fidan, Qarabağnamə komandasının kiçik tədqiqatçısıyam. Hazırladığımız bu saatda görməli yerləri bölməsinin üzərində gəlmək və hazırladığımız məlumatları mazmurluyum. Ümid edirik ki, cənnət məkanına bizimlə səyahəti bəyəndiniz. Gözlərinə ağ gələr bu yerdən pay umanın, yolunda qurban verər hər bir övladı canı. Döyünən ürəyidir doğma Azərbaycanın, gündüzlər Qarabağda, gecələr Qarabağda, min ilin yorğunu da dincələr Qarabağda. Qarabağda fədərlə köpçümüzə bir miskin oldu, yad edilər torpağımıza göz dikdi. Odur ki, Qarabağın işğal tarixini unutmamalıyız.
Ben İbrahim, Qarabağnama Sakinin tarikatçısı ve zannet olarak 1. ve 2. Qarabağ müharibəsinin tarixini sakinizə çatdırmışam. Gəlin birgə 1. ve 2. Qarabağ müharibəsinin tarixini nəzər salaq. Unutmamaq borcumuzu unutmamaq üçün isə